Moskvada regional kommunikasiyaların açılması məsələsində razılığa gəldik. Ermənistanın baş naziri Nikol Paşinyan bu gün keçirilən hökumətin iclasında bildirib ki, ölkəsi ən qısa zamanda kommunikasiyaları birləşdirən dəmir yolu və avtomobil magistralının inşasına başlayacaq. Paşinyan ümid eddiyini bildirib ki, Azərbaycan, Ermənistan və Rusiyanın baş nazir müavinləri səviyyəsində yaradılan üçtərəfli işçi qrup yaxın vaxtlarda kommunikasiyaların açılması prosesinin başlaması üçün lazım olan sənədləri hazırlaya biləcək.